44 günlük Zəfər yolunun 39-cu günündə döyüş əməliyyatları əsasən cəphənin Tərtər, Ağdam, Xocəvənd, Zəngilan və Qubadlı istiqamətlərində davam edir. Şəxsi heyət və hərbi texnikada itkilər verərək geri çəkilməyə məcbur edilən düşmənin 2 ədəd T-72 tankı, 3 ədəd D-30 haubitsə topu Bir ədəd Zastava M55 Zenit quruusu, bir ədəd taktiki pilotsuz uçuş aparatı, 3 ədəd hərbi yük maşını mənfi edilir. Ermənistan ərazisindən Zəngilan istiqamətindəki bölmələrimizə qarşı düşmənin diversiya cəhdinin qarşısı alınır və geri çəkilməyə məcbur edilir. Döyüş meydanında uduzan düşmən terror əməllərini davam etdirir. Tərtər rayonunun Hüssənliv və Qəzyan kəndləri, Şıxarx qəsəbəsi, eləcə də Ağcəbədi rayonunun Hacılar, Qaraxanlı və Boyad kəndləri, Ağdam rayonunun kəndləri intensiv artilleriya atəşinə tutulur. Noyabrın 4-də Ermənistan silahlı qüvvələrinin bölmələri Tərtər rayonu ərazisini artilleriya atəşinə tutub düşmən Tərtər şəhəri Və rayonun Şıxax qəsəbəsinə ümumilikdə 60 ton top mermisi atılıb. Xoşbəxtlikdən ölən və yaralanan olmayıb. Sentyabrın 27-sindən Noyabrın 4-ünədək Ermənlər tərəfindən rayon ərazisinə ümumilikdə 15767 top mermisi atılıb. Nəticədə 952 mülki ev dağılib. Düşmən Bərdə rayonu istiqamətindən Tovuz və Ağstafa rayonlarında yerləşən hərbi bölmələrimizin mövqelərini atəşə tutur. Ermənistan növbəti dəfə ifşa olunur. Prezident İlham Əliyev İtaliyanın La Repubblica qəzetinə müsahibəsində tarixi həqiqətlər və Azərbaycanın haqq-qışı barədə məlumat verir. Birinci atəşkəs Moskvada razılaşdırılmışdı. 24 saatdan da az vaxt ərzində onlar Ermənistan ərazisindən ballistik raketlə Gəncəyə hücum elədilər. Bu sübut olunub. Rusiya, Fransa, Amerika Birləşmiş Ştatları və bir çox başqa ölkələr ballistik raketin hardan buraxılmasını aşkar edə bilərlər. Odur ki Onlar raketin Ermənistandan buraxıldığını bilirlər. Paşinyan bunu onlar eləməyiblər dediikdə yalan danışırdı. Bu 24 saatdan az müddətdə baş verib və onlar gecə çox namərcəsinə hücum elədilər. Onlar bilərəkdən yaşayış yerlərinə hücum elədilər və bu iki hücum nəticəsində demək olar ki 30 günahsız insan, o cümlədən uşaqlar öldürüldü. İkinci atəşkəs elan olunduqdan 5 dəqiqə sonra onlar tərəfindən pozuldu və üçüncü atəşkəsi onlar Bərdəyə hücum etməklə pozdular. Onlar mülki şəxslərə hücum etməklə Azərbaycanda xaos və panika yaratmaq istəyirdilər. Lakin onlar Azərbaycan xalqının ruhunu düzgün hesablaya bilməmişdilər. Bu bizim iradəmizi sındırmadı, əksinə, bu bizi daha da güclü elədi deyə Prezident İlham Əliyev bildirir. Müzəffər Azərbaycan ordusu daha bir qələbə müjdəsini verir. Cəbrayıl rayonunun Miryək, Chavdar, Zəngilan rayonunun Məşədi İsmayıllı, Şəfibəyli, Qubadlı rayonunun Başrarat, Qara kişi, Qaraqallı kəndləri işğaldan azad edilir. Eş olsun. Azərbaycan ordusuna Qarabağ Azərbaycandır.